Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ramin Quluzayda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri vəzifəsindən azad edilib. Prezident bununla bağlı sərəncam imzalayıb. Prezidentin digər bir sərəncamına əsasən isə Rəşad Nəbiyev Azərkosmosun sədri vəzifəsindən azad edilərək Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri vəzifəsinə təyin edilib. Prezidentin bir digər sərəncamı ilə isə Ramin Quluzadə Azərbaycan Respublikası Prezidentinin işlər müdürü təyin edilib. Xatırladaq ki, bu təyinata qədər Prezidentin işlər müdürü Energetika Naziri Pərviz Şahbazovun atası Oqtay Şahbazov idi. Yanvarın 27-sində Moskvada Rusiya, Ermənistan və Azərbaycan baş nazir müavinlərinin görüşü keçiriləcək. Görüşdə Cənubi Qafqazda nəqliyyat dəhlizinin yaradılması məsələsi müzakirə ediləcək. Danışıqlarda Rusiya tərəfindən Aleksey Overçuk, Ermənistan tərəfindən Mqren Qriqoryan, Azərbaycan tərəfindən Şahin Mustafayev iştirak edəcəklər. Tərəflər bu danışıqlar formatının yaradılması barədə yanvarın 11-də Dağlıq Qarabağda müharibə başa çatdıqdan sonra üç dövlət başçının Rusiya prezidenti Vladimir Putin, Ermənistan baş Nikol Paşinyan və Azərbaycan Prezidenti İlham Əliyevin ilk şəxsi görüşündə razılığa gəliblər. Format iştirakçılarının əsas vəzifəsi regionda nəqliyyat əlaqəsinin tamamilə açılması üçün nəyin tikilməli və ya bərpa edilməli olduğunu müəyyən etməkdir. Başnazir müavinləri eyni zamanda bir neçə mümkün layihəni, xüsusən Ermənistan ərazisindən keçən Azərbaycanı Naxçıvanla, həmçinin Ermənistanı Rusiya ilə birləşdirəcək dəmir yolunun tikintisini müzakirə etməlidirlər. Bakı həmçinin paralel avtomobil yolunun tikilməsini də istəyir. Bunun əvəzində Ermənistan Rusiya ilə dəmir yolu əlaqəsi əldə edəcək. Bundan başqa başnazir müavinləri Ermənistan və İranı Naxçıvandan keçən dəmir yolu ilə birləşdirmək təklifini müzakirə edəcəklər. Azərbaycan artıq dəmir yolunun öz ərazisinə keçən hissəsinin Horadizdən Zəngilana, Ermənistan sərhədinə qədər olan hissənin tikintisinə başlayıb. Ötən gün axşam saatlarında Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən 2 mərtəbəli fərdi yaşayış evində partlayış baş verib, nəticədə uçqun olub. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri dağıntılar altından 6 nəfəri xilas edib, bir nəfər isə cəsədini çıxardıblar. Bugün səhər isə dağıntılar altında qalan daha bir nəfərin meyidi tapılıb. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri az yaşlının meyidini dağıntılar altından çıxararaq aidiyyət üzrə təhvil veriblər həmin şəxsin. 2012-ci il təvəllüdlü Musayevə Fatimə Vüsal qızı olduğu bildirilir. Bu arada Baş Prokurorluq Xırdalandakı partlayışla bağlı açıqlama verib. Açıqlamada deyilir ki, Baş Prokurorluq Fövqəladə Hallar Nazirliyinin və Daxili İşlər Orqanlarının əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilərkən ilkin olaraq müəyyən olunub ki, 1960-cı il təvəllüdlü Ziyafət Musayevaya məxsus Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə Nəsibə Zeynalova küçəsi bina 1B ünvanında yerləşən 2 mərtəbəli evdə qaz sızması səbəbindən baş vermiş partlayış nəticəsində 1988-ci il təvəllüdlü Aytən Musayeva və onun qızı 2012-ci il təvəllüdlü Fatimə Musayevanın meyidləri Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən aşkar edilmişdir. Eyni zamanda həmin evdə yaşayan Aytən Musayevanın əri 1983-cü il təvəllüdlü Vüsal Musayev və sonuncunun oğlu 2009-cu il təvəllüdlü Firudun Musayev, həmçinin 2006-cı il təvəllüdlü Xədicə Şükürzadə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Partlayış nəticəsində həmçinin yaxınlıqda yerləşən digər binanın 4 sakini müxtəlif dərəcəli bədən xəsarətləri almış, orada yerləşən mənzillərə və 4 avtomobilə ziyan dəyib. Qeyd edilən ünvanda yerləşən 2 mərtəbəli fərdi yaşayış evində ağır nəticələrə səbəb olan partlayış hadisəsi baş verməsi faktına görə Fövqəladə Hallar Nazirliyinin əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə başlanılmış cinayət işi 26 yanvar 2021-ci il tarixdə həmin məcəllənin 225.3 və 308.2-ci maddələrinə tövsüf edilmiş. Baş Prokurorluğun İstintaq İdarəsinin və Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsinin peşəkar müstəntiqlərindən ibarət birgə istintaq qrupu yaradılmış və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinin
idarəsinə həval edilib. Hazırda mütəxəssis və ekspertlərin birgə iştirakı ilə hadisə yerində olan prokurorluq əməkdaşları tərəfindən hadisə yerinin müayinəsi aparılaraq partlayışın baş vermə səbəbləri və partlayış nəticəsində dəymiş ziyanın müəyyən edilməsi istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir. İş üzrə təqsirə olan şəxslərin dairəsini müəyyən etməklə məsuliyyətə cəlb edilməsi təmin ediləcək. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin həyat yoldaşı Firuzə Gülalıyev, vəkil Fuad Ağay və Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev yanvarın 25-də Nəsimi rayon prokuroru Həsən Hənifəyev tərəfindən qəbul ediliblər. Görüşdə bir sayılı Dövlət Kliniki Tibbi Mərkəzinin və Baku City Hospital Özəl Klinikasının həkimlərinin ağır nəticələri Oqtay Gülalıyevin koma vəziyyətinə düşməsinə, beynində ciddi xəsarətlərə gətirib çıxaran və bugünə qədər davam edən komatoz vəziyyətinə səbəb olan hərəkətləri ilə bağlı məsələlərə baxılıb. Əməliyyat ictimaiyyətin siqnalından və yüksək səviyyədə göstəriş verildikdən sonra 17 saat gecikmə ilə həyata keçirilib. Sonradan Türkiyənin Avrasiya və Amerikan hospital xəstəxanalarında bir neçə əməliyyat keçirilib. Birlərsində Heydər Əliyev fondunun yardımı ilə Amerikan hospitalda müalicə aparılıb. Gülalıyevin ailəsi həkimlərin hərəkətlərinin qərəzli olduğunu və hansısa göstərişə əsasən Gülalıyevin fiziki olaraq ortadan qaldırılması məqsədinə xidmət etdiyini hesab edir. Dəfələrlə onların məsuliyyətə cəlb edilməsi məsələsini qaldırıb. Bu, Oqtay Gülalıyevin nümayəndələrinin prokuror Hənifəyev ilə üçüncü görüşü də əvvəlki görüşlər 2020-ci il iyulun 4-də və sentyabrın 19-da keçirilib. Bu görüşlərdə bildirilib ki, hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəkili Fuad Ağayev istintaq və prokurorluq orqanlarına dəfələrlə müraciət etməsinə baxmayaraq hələ də cavab almayıb. Baxmayaraq ki, adı çəkilən orqanlar ən qısa müddətdə ona vəsadət və şikayətlərinə baxılmasının nəticələri haqqında məlumat verməlidirlər. Sentyabrın 19-dakı görüş Mehman Əliyevin baş prokuror Kəmran Əliyev istintaqın hərəkətlərindən şikayət yer alan açıq məktubundan sonra baş tutub həmin görüşdə Hənifəyev həkimlərin məsuliyyətə cəlb edilməsinin ayrıca işə ayrılması barədə göstəriş verib, qərəzsiz araşdırma aparılacağı vəd verilib, amma bu araşdırma aparılmayıb, yanvarın 6-sında Firuzə Gülalıyevə şikayətlə baş prokurorluğa müraciət edib, amma cavab gəlməyib. Və yalnız yanvarın 21-də bu müraciət mətbuatda dərc edildikdən sonra hüquq müdafiəçisinin həyat yoldaşı ilə həmin gün baş prokurorluqda qəbul edilib. Ona cinayət tərkibi olmadığına görə dekabrın 22-sində Nəsimi rayon prokurorluğunun müstəntiqi tərəfindən həkimlərin işinin bağlandığı və qərarın vəkil Fuad Ağayev və Firuzə Gülalıyevaya göndərildiyi bildirilib, amma tərəflərin heç birinə qərar çatmayıb. Elə həmin gündə bildirilib ki, baş prokurorluq istintaqın qərarını ləğv edib və istintaqı bərpa etməyi tapşırıb. Yanvarın 25-də Nəsimi rayon prokurorluğunda keçirilən görüşdə prokuror Hənifəyev bir daha prokurorluğun hadisənin əsl mənzərəsini müəyyən etməyə çalışdığını bildirib və yenə bütün zəruri tədbirləri görməyi vəd edib. Amma o, indiyədək prokurorluğun araşdırma aparmasına kimin və nəyin mane olduğunu açıqlamayıb. Bu görüşdə də Gülalıyevin nümayəndələrinə dekabrın 22-sində həkimlərin işinə xitam verilməsi barədə qərar təqdim edilməyib. İstintaq Səhiyyə Nazirliyi yanında xüsusi qurumun ekspertiza rəyi ilə kifayətlənib. Dünən isə buna qədər həkimlərin işini lazımi şəkildə araşdırmayan müstəntiq vəkilin iştirakı ilə Firuzə Gülalıyevadan ifadə alıb. Xatırladaq ki, Oqtay Gülalıyev 2019-cu il oktyabrın 29-da Bakının mərkəzində piyada keçidində maşın vurub. O, xəstəxanaya aparılıb, amma onu yalnız oktyabrın 30-da Respublika Neyrocərrahiya Xəstəxanasının cərrahları əməliyyat edib. 2020-ci il yanvarın 25-də Bakının Nəsim rayon məhkəməsi hüquq müdafiəçisi Oqtay Gülalıyevin sağlamlığına ağır zərər dəyməsi ilə nəticələnən yol nəqliyyat hadisəsində ittiham olunan vətəndaş Kənan Abdullayevi cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəkməklə 2 il 3 ay müddətinə azadlıqdan məhrum edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.